Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim və bihi nəstəin. Salamlayıram sizi dəyərli tamaşaçılar. Ramazan ayının 29-cu günündə və artıq biz Ramazan ayının sonuna yetişirik və Allahın bizə çatdırdığı mesajları demək olar ki, tamamlamaq üzrəyik hələlik bu proqramda. Amma siz inşallah ki, hətta bu proqram bitmiş də olsa, Ramazan ayı bitmiş də olsa, yenə də Quranla rabitənizi qoruyub saxlayın ki, inşallah ki, yaşayışımızı, həyat tərzimizi Quran ayələri üzərində quraq ki, Allah sevən, seçən və bəyənən bəndələrin sırasında olaq. Bugün artıq Ramazan ayının 29-cu günüdür və Ramazan ayının 29-cu günündə mən sizə Allahın verdiyi bir vədədən bəhs etmək istəyirəm. Hansı vədədir o? Məhz 29-cu cüzdə yerləşən Cin surəsi ayə 16-da olan bir ayəyə toxunacaq və o ayədə olan Allahın vədəsindən danışacaq inşallah. Gəlin birlikdə tilavət edək bu ayəni və görək ki, Allah Taala bizə hansı mesajı çatdırır. Bismillahirrahmanirrahim. Və əlləvi istəqamu alə't-təriqəti lə əsqəynəhum məən qadaqa. Deməli, ayədə Allah Taala yenə də sabit qədəmliyə və haqq yolda mübarizəyə işarə edir ki, Allah belə buyurur: şübhəsiz, əgər ins və cin yolda, yəni əqidə və əməlin düz yolunda sabit qədəm olsalar, mütləq onları bol su, maddi və mənəvi bərəkətlərlə sirab edərdik. Allah Taala burada işarə edir. Əlbəttə, ayənin əvvəlində yəni belə bir deyim var ki, Peyğəmbərdən, yəni deyir ki, Peyğəmbərə vəhy olunur ki, şübhəsiz ki, əgər ins və cin yolda, yəni əqidə və əməlin düz yolunda sabit qədəm olsalar, mütləq onları bol su, yəni maddi mənəvi bərəkətlərlə sirab edərdik. Bu ayədə Allah Taala işarə edir ki, düz və haqq yolda maneələr və çətinliklər olsa da təslim olmayaq. Yəni Allahın bizə çatdırdığı söz budur. Təslim olmayaq, hədəfli irəliləyək və əmin olaq ki, gələcək parlaqdır. Yəni çünki nəyə görə əmin olmalıyıq? Çünki Allah Taala bunu vədə verir. Deyir ki, əgər insdən və cindən, yəni fərqi yoxdur, insan və cinlər əgər haqq yolda, əqidə və yaşayış tərzlərində düzgün yolu tutsalar və bu yolda sabit qədəm olsalar, mən onları maddi mənəvi bərəkətlərimlə sirab edərəm. Baxın, yəni biz əgər bu düz yolda maneələrin olmasına baxmayaraq, çətinliklərin olmasına baxmayaraq, hədəfə doğru irəliləsək, sabit qədəm olsaq, əmin olmalıyıq ki, nəticə etibarilə aqibəti xeyirlə bitəcək bu işin. Yəni gələcəyi parlaqdır bu işin, nəticəsi yaxşıdır bu işin. Nəyə görə? Çünki Allah Taala bizə vədə verir bunu. Bəs deməli biz haqq yolda sabit qədəm olmalıyıq. Mən hətta ötən gündə də, Ramazan ayının 28-ci günündə də və ondan qabaqki gündə də yenə də ədalət məsələsinə, sabit qədəmliyə, birlik məsələsinə işarə etmişəm və Allahın ayələri əsasında işarə etmişik buna və bu ayələrdə görürük ki, dəfələrlə yəni haqq yolda mübarizədən danışılır. Nə qədər biz sabit qədəm olsaq, nəticəni sözsüz ki, Allah Taala gözəl edəcək. Bəs deməli, qorxmadan, çəkinmədən, düz olan yolda, haqq olan yolda, düzgün əqidə və əməlin ardıcan getsək, sabit qədəm olsaq, Allah da bizə kömək əlini uzadacaq və bizə dəstək olacaq sözsüz ki, nəticə Allahın əlindədir. Və amma bu ayəyə əməl etmək üçün nə etməliyik, hansı işləri görməliyik? Birinci növbədə çətin günlərdə, hər hansı sıxıntılı, çətin günlərdə, fərqi yoxdur, fərdi həyatımızda, yəni şəxsi həyatımızda, ictimai həyatımızda, çətin günlərdə və sıxıntılı günlərdə bu ayəni mütləq zümzümə edək və xatırlayaq bu ayəni. Və ümidimizi heç vaxt itirməyək. Ümidimizi itirməyək. Əgər düz isə, haqq yoldayıqsa, bəs deməli biz burada sıxıntılar da görəcəyik, müxtəlif problemlər də olacaq. Bugün biz baxırıq ki, haqq yolda olan insanların, hətta ailəsi daxilində də ola bilər ki, narazılıqlarla qarşılansın. Hətta qohumlar arasında da ola bilər ki, ona yaxşı yanaşmasınlar. Amma bu onun büdrəməsinə səbəb olmamalıdır. Mütləq bu yolda sabit qədəm olmalıdır. Hansı ayəyə əsasən? Cin surəsi ayə 16-ya əsasən. Və ikinci nöqtə budur ki, naümidlik deyinmək və belə deyək ki, yersiz və faydasız deyinməklər
Ancaq yersiz iradlar tutmaq fərqi yoxdur. Bu öz həyatımıza, nə bilim, bəzi insanlar öz bəxtinə iradlar tuturlar, öz yaşayışına iradlar tuturlar ki, ancaq elə mən, niyə mən, bu cür sözlər deyərək ancaq deyinirlər, Allaha üsyan edirlər. Bəs biz diqqətli olmalıyıq ki, naümidlik, faydasız deyinmək və iradlar tutmaqdan mütləq və mütləq çəkinək və pəhriz edək. Necə ki, biz zərərli qidalardan pəhriz edirik. Məsələn, hansısa zəhərli bir bitkini biz heç vaxt yoldan tanımadan, bilmədən götürüb istifadə edə bilmərik. Eləcə də biz zehnimizi, düşüncələrimizi də bu cür şeylərdən aram etməliyik, rəftarımızı uzaq tutmalıyıq bu cür şeylərdən, pəhriz etməliyik. Üçüncü nöqtə budur ki, əməl sahəsində çətinliklərə görə yarım qoyduğumuz hansısa işlərimiz varsa, məsələ bugündən, məsələ bu Ramazan ayından, hansısa düz bildiyimiz işlər varsa ki, haqq yolu üçün o işə ehtiyac var və mən bilirəm ki, bu iş düzgün işdir, doğru işdir, yarım qoymaq əvəzinə, əgər yarım qoymuşuqsa o işləri, mütləq həmin işləri yenidən başlamağa cəhd edək və çalışaq ki, düzgün işlərin birini məsələn götürək, yenidən o işi bərpa etməyə, onun ardıca getməyə, sabit qədəm olmağa çalışaq bu işlər üçün. Heç vaxt bu yolda, yəni belə düşünməyək ki, qarşı tərəfdə məsələn biz haqq yoldayıq, hansısa bir şəxslər bizə həmlə edirsə, bizə hansısa sıxıntılar yaradırlarsa, biz tənha qaldıq, biz köməksiz qaldıq və yaxud da biz qalib olmayacaq. Allah Taala əgər bizim, yəni Qurani Kərimdə bizə vədə verirsə ki, siz əgər bu yolda sabit qədəm olsanız, mən sizə maddi və mənəvi dəstəyimi və bərəkətlərimi yetirərəm. Bəli, zahirən ola bilər ki, insanlar belə başa düşsün ki, biz məğlubuq, biz tənhayıq, amma bu belə deyil heç də Allahın ayəsinə əsasən. Deməli, biz hansısa işlərimizi çətinliklərə görə, insanların iradlarına görə düzgün olan işimizi yarımçıq qoymuşuqsa, elə bu andan etibarən qərara gələk ki, həmin o düzgün işlərin ardıca gedək, yerinə yetirək və davamiyyətli surətdə irəli aparaq ki, Allah özü vədə verir ki, mən sizin bu işinizə bərəkət verəcəm inşallah. Və Allahın bərəkəti də olan yerdə sözsüz ki, istər maddi, istər mənəvi bərəkət olsa, insan mütləq və mütləq nəticə etibarilə müvəffəq olacaq inşallah. Bu gözəl ayda çox təəssüflər olsun ki, artıq son günləri yaşayırıq və mən bu Ramazanda vədə vermişdim ki, sizə Allahın izni olsa 30 ayı əsasında söhbət edəcək və mənim tövsiyəm budur ki, böyüklərin icazəsi və kiçiklərə bir böyük kimi, mənim bir böyük bacı kimi tövsiyəm bu olardı ki, məhz bu aydakı bu ayələri biz tətbiq etdik, oxuduq bahəm və izlədik. Məhz o ayələrin üzərində çalışaq. Məhz bu ayələri həyatımızda tətbiq etməyə çalışaq. Hansı zamana dək? Gələn Ramazan ayına dək. Bizdə inkişaf və irəliləyiş olsun. Bizdə tənəzzül olmasın inşallah. İnşallah ki, sabahki gündə, bayram günündə sizinlə yenidən görüşmək ümidi ilə Allaha əmanət edirəm. İndidən sizə xoş bayramlar arzulayıram.